Bugün Vətən Savaşının şəhidi Elvin İsmailovun şəhadətinin 40-cı günüdür. 1995-ci il fevralın 18-də Başı şəhərində dünyaya göz açmış Elvin Elçin oğlu İsmailov Başı şəhəri Yasamal rayonu 108 nömrəli tam orta məktəbi bitirdikdən sonra 2013-cü ildə hərbi xidmətə yola düşmüş və vətən qarşısında borcunu yerinə yetirərək evə qayıtmışdı. 2020-ci ilin sentyabrında Respublikamızda səfərbərlik elan olunanda yüzlərlə Azərbaycan oğlu kimi Elvin də müharibəyə yollanmış, könüllü olaraq keşfiyyat qrupuna qoşulmuşdu. Müharibənin ilk günlərində igidliklə vuruşmuş, Füzuli rayon ərazisində gedən döyüşlərdə qəhrəmancasına həlak olaraq şəhadətlik zirvəsinə yüksəlmişdi. 30 oktyabr 2020-ci ildə Şəhidlər xiyabanında dəfn olunmuşdu. Məkanı cənnət. Hey, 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 hey